hamımız da Muhammed'i. Allahümme salli ala Muhammed. Sallallahu aleyhi ve sellem. Bir Ağrı Envar 58. yıl 37. sayfa. Niye peygamber yok peygamberlik evinin ehli? Geldi söhbete. Niye peygamberin evinin ehli yok? Peygamberlik evinin ehli. Peygamberlik dilinde bütün peygamberler nezarda tutulur. Şimdi ev. Ev sözü bir neçə mənada işlenir. Evin xüsusiyyəti nədir? Qorumaq. Soyuqdan, istidən, yırtıcıdan. Evin xüsusiyyəti budur, düzdür. Sonra nədir? Evin abr-həyasını qorumaq, sirləri qorumaq, düzdür. Qoymur da ev, evdən bayrə çıxsın. Evin evin içində qalsın. Sözün evin içində qalsın. Həmçin ev mənəvi mənada işlenir. Filan kəs elm və təqva evindəndir. Var belə söz. Filan kəs təqva ocağındandır. Ocaq ev mənasındadır da. Yəni, elm və təqvanın qorunduğu ocaqdandır. İndi peyğəmbərlik evin əhliyəninə, yəni peyğəmbərlərin elminə, irsinə, sirrinə sahib olub, onları, onların ziyan verən şeylərdən qoruyan evin əhlinə. Yəni, peyğəmbərlərin bütün elmini, irsini, hamısını bilirlər və qoruyurlar. Qorumurlar, qoruyurlar. Da sən Əli İbn Əbi Talib'i tanımayanda nə olursan? Sən Əli İbn Əbi Talib eləyə salatı və salatı bir ayətində olmayanda peyğəmbərlərə baxışın necə olur? Cahil. Kimsə o peyğəmbərlərin ucundan kristal tanıttırıb? Əhl-i Beyt əleyhissalam olmasa sən tanıyırsan, tanımırsan. Əlbəttə Əleyhisselamı tanımasan, bana belə deyirsən. Deyirsən, Musa Peyğəmbər şabalağa dişdirdi, Əzrail'in gözünü çıxartdı. Bunu kim deyər? Əli, oğlad Əli, vilayətini tanımıyor. Peyğəmbərə belə söz deyərlər. Burada Əzrail'indir gözünü çıxartdı. Sən Əlbəttə Əleyhisselamın vilayətində olmasan, nə deyəcəksən? Deyəcəksən, Peyğəmbər vəhiy gələndə ancaq günah eləndir. Allah lənətləsin. Nədir bu? Əhl-i Beyt əleyhissalamın vilayətində olmamağının göstəricisidir. Kim qoruyur səni bu cür nə lazımsız ləhv və ləhib fikir, düşüncə və əqidələrdən? Kim qoruyur? Əhl-i Beyt, ona görə deyirsən, peyğəmbərlik evinin əhli, evin işi qorumaqdır o peyğəmbərliyi, sirlərini, əqidələrini, paçlıqlarını, düzlüklərini qoruyub sənə sağlam əqi götürür, çatdırır. Bir dikidir bəyə, Musa Peyğəmbərin o göldə çirmək söhbəti. Layla, tərbiyəsizliyidir, başqa bir şeydir. Lakin bunun başqa və daha çox möhtəşəm bir dənə mənası var. Bu evin, ev sözünü. Peyğəmbər ağzından çıxıb da. Hələ bizim bu qədər bilirik, bu dilibin bir dənə möhtəşəm mənası var. Biz bir qədər, Peyğəmbər özü gələr, 70 dənə, 70